Birinci dəfə bu smerç raketi bu ərazisinə düşəndə yuxarılama var idi və yangın başlamışdı. In the very first time when this missile has hit, there was some vapor and also flares that came out of the missile. Fövqəladə Hallar Nazirliyi tərəfindən, yangın söndürənlər tərəfindən təhlükə salınmaz tədbirləri nəticəsində dərhal həmin obyekt söndürülür və təhlükəsiz şəraitə gətirilir. Based on the safe operation.